Bəzi məktəblilərdən yenə də xoş sədalar gəlmir. Milmuğan Regional Təhsil İdarəsi Beyləqanda məktəblinin bıçaqlanması faktı ilə bağlı məlumat yayıb. Məlumata görə bildirilib ki, hadisə şagirdlər arasında yaranmış mübahisə zamanı baş verib. 14 oktyabr tarixində saat 14:15 radələrində məktəbdən kənar ərazidə baş verib hadisə. Beyləqan Şəhər Hacıyev adına 2 nömrəli tam orta məktəbin 7-ci sinif şagirdi həmin təhsil müəssisəsinin 11-ci sinif şagirdinə aralarında yaranmış mübahisə zəminində xəsarət yetirib. Xəsarət alan məktəbli tibb müəssisəsinə yerləşdirilib. Məsələ ilə bağlı hüquq mühafizə orqanlarına məlumat verilib. Beyləqan rayon təhsil sektorunun əməkdaşları və məktəb rəhbərliyi tərəfindən məktəbliyə baş çəkilib, valideynlə söhbət aparılıb.